Övladınızda baş ağrısı zamanı yuxu problemi, qusma, hərəkət pozuntusu kimi hallar müşahidə edirsinizsə, çox ciddi xəstəliyin əlaməti ola bilər deməkdir. Bu sözləri Səhiyyə Televiziyasının qonağı olan uşaq nevroloqu Elşən Qarayev deyib. Bir dəfə ağrı üçün ağrı kəsici istifadə edə bilər. Amma bu ağrı get-gedə şiddətlənirsə, heç kəsməyən ağrıdır, tez-tez təkrarlanırsa və söylədiyim şikayətlər rastlanırsa yanında, o zaman artıq həkimə getməlidir. Nevroloq həmçinin qeyd edib ki, heç bir problemi olmasa belə, uşaqların aktiv inkişaf dövründə, xüsusən də 2 yaşına qədər vaxtda hər 3 aydan bir nevroloji müayinədən keçmək lazımdır. Bu dövr ərzində uşağın psixoloji inkişafı izlənilir. Hər hansı geriləmə görüldüyü zaman vaxtında müdaxilə edilə bilir, deyə mütəxəssis bildirib.